Siyasət heyətinin üzvləri, bilirsiniz ki, ölkəmizdə ən populyar, yəni kütləviliyi çox olan idman növlərindən biri də, yəni sevilən idman növlərindən biri ağır atletikadır. Artıq yeni bir dövr başlayıbdır. Bu dünyada dopinqə qarşı ciddi mübarizə aparılır və bu günləri sağlam, saf, təmiz idmançılarımızın olmasına böyük ehtiyac var. Bununla bağlı federasiyada çox böyük işlər görülür və həmçinin digər sahələrdə də demək ki, federasiya demək ki, öz fəaliyyətini davam etdirir. Və biz 6 ay ərzində federasiyanın gördüyü işlər haqqında federasiyanın baş katibinin hesabatının dinlənilməsi gözlənilir. Həmçinin digər sahələrdə təsərrüfat məsələləri, həmçinin idmançıların hazırlığı ilə əlaqədar olaraq və İslam Əmrəliyi oyunlarında ölkəmizi təmsil edən ağırlıq qaldıranlarımızın, uğur qazananların mükafatlandırılması mərasimi də keçiriləcəkdir. Və mən ilk növbədə 6 ay ərzində görülən işlər barədə hesabat verilməsi üçün Rizvanla sizə verim. Bu görülən işlər haqqında xahiş edirəm, rəyasət heyətinin üzvlərini məlumatlandırasınız. Mənim hörmətli rəyasət heyəti, Azərbaycan Ağır Atletikası Federasiyası 6 ay ərzində gördüyü işləri, yəni İsmail müəllim sadaladı. Bütün bu işlər haqqında yəni məlumat vermək istəyir. Əsas da bu 6 aylıq hesabat, belə başa düşmək olar ki, ümumiyyətlə hesabatlar biz həmişə yanvar ayının 1-dən dekabr ayının 31-nə qədər yəni, təsadüf edən bir dövrdə olur. Lakin biz belə fikirləşdik ki, mütəmadi olaraq rəyasət heyəti bizim işlərlə yəni, maraqlandırmaq üçün, yəni daim müəyyən məlumatları əldə etmək üçün ki, hansı işlər görülür və hətta əlbəttə ki, kütləvi informasiya vasitələri, digər vasitələrdir, təbliğat və təşkilat vasitələri müəyyən yəni dezinformasiyalar yəni olmasın deyə biz çalışırıq ki, deməli bütün bu məsələlər haqqında məlumat verək. Əslində qalsın nizamnamə əsasən rəyasət heyəti ildə 3 aydan yəni gec olmayaraq yığışır. Amma indi hal-hazırda yəni biz artıq bu məsələlərə yavaş-yavaş start veririk, çünki qarşıda ağır atletikanın daha da yəni inkişafı ilə əlaqədar daha çox işlər görülməli, aparılmalı. O da yəni bir adamın işi deyil. Çünki yəni bu bütün mütəxəssislərin işidir. Onlar da bütün bu hesabatı yəni dinləyib öz fikirlərini bildirməlidirlər deməlidirlər və gələcək istiqaməti biz artıq növbəti 6 ay üçün müəyyənləşdirməliyik. Deməli hörmətli rəyasət heyəti Azərbaycan Ağır Atletika Federasiyası carinin 6 ay ərzində idman, təsərrüfat və maliyyə istiqamətində aşağıda qeyd olunan işlər haqqında hesabat xarakterli məlumatları sizlərin diqqətinə çatdırmaq istəyir. Nizamnaməyə əsasən hesabat illə bir dəfə verilməlidir, lakin yeni yaranmış strukturun daha da çevikliyi üçün daim məlumatlı olması zərurəti yaranır. Biz bir federasiya subyekti kimi özümüzə borc bilirik ki, bu lokal hesabatı sizin nəzərinizə çatdıraq. İdman sahəsində Azərbaycan Ağır Atletika Federasiyası 2017-ci ilin 6 ay ərzində öz işini Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinin təqdim planları Azərbaycan Ağır Atletika Federasiyasının iş planına əsasən qurmuşdur. Cari ilin 6 ay ərzində təqdim planına əsasən keçirilmiş yarışlarda müxtəlif yaş qruplarına olan idmançıların iştirakı təmin olunmuşdur. Əsasnaməyə əsasən ölkə çempionatı birinci illəri, 9-cu respublika oyunları və 2 seçmə mərhələ yarışlarında idmançıların iştirakı normativ tələblərə əsasən həyata keçirilmişdir. Carinin 6 ay ərzində 2 seçmə mərhələ yarışları fevral və aprel aylarında Şimal zonası üzrə Xırdalan A Parkın ağır atletika yarış salonunda, Cənub zonası üzrə Lənkəran şəhər zirvə idman klubunun idman kompleksində və Qərb zonası üzrə Samux şəhərinin ağır atletika kompleksində təşkil olunmuşdur. Ölkə çempionatı və birincilərinə seçmə xarakteri daşıyan yarışlarda 10 yaşından 29 yaşa dək olan 866 idmançının iştirakı təmin olunmuşdur. Ölkə çempionatı və birincilərində 13 yaşdan 34 yaşa dək olan 372 idmançının iştirakı təmin olunmuşdur. Bundan başqa veteran ağır atletlər arasında Azərbaycan çempionatında isə 35 yaşdan 70 yaşa dək 12 nəfər idmançının iştirakı təmin olunmuşdur. Ölkə final yarışları Beynəlxalq Ağır Atletika Federasiyasının yarışların təşkili və keçirilməsinin texniki qaydalarına əsasən keçirilmişdir. Təşkil olunmuş 4 final yarışının hər birinə 28 hakim xidmət göstərmişdir. Ağır atletika idman növünün təbliğ və təşviqi məqsədilə ölkə çempionatı və birinciləri ASTV
və AF media tərəfindən çəkilmiş, televiziya və AF saytı vasitəsilə işıqlandırılmışdır. Mərhələ yarışlarında isə AF media tərəfindən süjetlər hazırlanaraq AF AS saytına yerləşdirilmişdir. 2017-ci ildə ağır atletika üzrə ölkə yarışlarında iştirak edən komandaların 1 və 2 nömrəli statistik cədvəllərinə əsasən məlumat vermək istərdik. Deməli, statistik hesabata əsasən, birinci deməli, ilin biz ikinci ayında yeniyetmələr arasında Azərbaycan birinciliyi kəsitmişik və burada iştirakçıların sayı deməli 114, onlardan 4-ü qız deməli təşkil edir. Ondan sonra seçmə yarışı kesilib. Seçmə yarışında 398 deməli idmançının iştirakı nəzərdə deməli təmin olunub. Belə ki 392, yəni idmançı bu 10 yaşdan nəzər deməli buraxılır yarışlara, amma faktiki mən sizə deyim ki, hal-hazırda bizim 8, 9, hətta 7 yaşında olan deməli idmançılarımız da yəni idman bölmələrinə cəlb olunur, lakin onların iştirakına yəni federasiya tərəfindən yəni qadağa qoyulmuşdur. Böyüklər arasında deməli Azərbaycan çempionatında da həmçinin 60-81 deməli idmançı iştirak etmişdi ki, onlardan 68-i deməli kişi, 13-ü isə qadın təşkil etmişdi. Ondan sonra yeniyetmələr respublika deməli oyunları, bu da bizə deməli Astaranın APAQ yaşayış kompleksində kəsilmişdi. Bu əsas deməli bu yarışa rəhbərlik deməli Gənclər və İdman Nazirliyi eləyirdi. Birgə Federasiyasına yəni bu tədbiri yəni biz müvəqqətlə başa vurmuşdu. Burada da 100 idmançı iştirak etmişdi. Sonra isə deməli ikinci mərhələ yarışı bizdə yəni aprel ayında kəsilmiş 448 deməli idmançı iştirak etmişdi 310 üzrə. Və ondan sonra isə deməli gənclər arasında Azərbaycan çempionatında isə 68 deməli idmançı iştirak etmişdi. Ümumi deməli qızlarımızın sayı hal-hazırda respublikada yarışlarda çıxış edən 30-a yaxın deməli bizim qızlarımız hal-hazırda yəni bu idman növü ilə məşğul olur. Lakin kiçik yaşlı qızlarımız da yəni dediyimiz yaşa görə yarışlara buraxılmır. 2017-ci ilin 6 ay ərzində beynəlxalq yarışlarda iştirak və onlara hazırlıq. Yanvar ayından başlayaraq böyüklər, yeniyetmələr, gənclərdən ibarət yığma komandaların təlim məşqi toplanışlarına start vermişdi. Azərbaycan Ağır Atletika Federasiyası tərəfindən 4-cü İslam Həmrəli kişilər, 4-cü İslam Həmrəli oyunlarda mükəmməl hazırlaşmaq məqsədilə 5-i 21-i yanvar APAQ yaşayış kompleksinin Ağır Atletika təlim məşq bazasında təlim məşq prosesindən start verilmişdir. Təlim məşq prosesinin arzulu keçirilməsi məqsədi ilə Azərbaycan Respublikası Gənclər İdman Nazirliyi və Azərbaycan Ağır Atletika Federasiyası tərəfindən 22 yanvar 25 fevral tarixlərində Ukrayna Respublikasının Kamensk-Podolski şəhərində toplantı davam etdirilmişdir. Növbəti təlim toplanışı 27 fevral tarixindən 10 may tarixinə dək APAQ yaşayış kompleksinin Ağır Atletika təlim məşq bazasında təşkil olunmuşdur. Gənclər arasında dünya birinciliyinə mükəmməl hazırlaşma məqsədilə idmançılar 6 yanvar tarixindən 5 mart tarixinə dək APAQ yaşayış kompleksinin Ağır Atletika təlim məşq bazasında toplantıda iştirak etmişdir. Yeniyetmələr arasında lisensiya xarakterli dünya birinciliyinə hazırlaşma məqsədilə yanvar ayının 5-dən mart ayının 5-nə qədər Astara və Xırdalan APAQ yaşayış komplekslərinin Ağır Atletika təlim məşq bazasında təlim məşq toplanışı təşkil olunmuşdur. Ümumi hesabat ayının 6 ayı ərzində 147 gün, yəni 5 ay böyüklər, gənclər və yeniyetmələrdən ibarət yığma komanda təlim məşq toplantısı keçmişdir. Bu təlim məşq toplanışlarında 9 məşqçi və 57 idmançı iştirak etmişdir. Cari ilin yanvar ayından başlayaraq federasiyanın qarşısında əsas 2 yarış İslam oyunları və 2018-ci il yeniyetmələrin yay olimpiya oyunlarına lisensiya xarakteri daşıyan dünya birinciliyi durmuşdur. 1-9 aprel tarixlərində kişi və qadınlar arasında Xorvatiya Split şəhərində kəsilmiş kişilər və qadınlar arasında Avropa çempionatına Məşqlər Şurasının qərarı ilə milli komanda iştirak etməmişdir. 1-11 aprel tarixində Taylandın Bangkok şəhərində lisensiya xarakterli yeniyetmələrin dünya birincisində oğlanlarda ibarət milli komandamız tam heyətdə iştirak etmiş və 49 ölkə komandaları içərisində 9-cu yeri əldə edərək 2018-ci ildə Argentina Buenos Aires şəhərində keçiriləcək yeniyetmələrin yay olimpiya oyunlarına ilk dəfə olaraq bir lisensiya əldə etmişdir. 4-cü İslam Həmrəli oyunlarda milli komanda 8 kişi və 8 qadın heyəti ilə çıxış etmişdir. Nəsədə 1 qızıl və 3 bürünc medal əldə olunmuşdur. Milli komandanın gənclərdən ibarət heyəti 9-u 14-ü mart tarixində İran İslam Respublikasının Əhvaz şəhərində təşkil olmuş, Ağır Atletika üzrə 2-ci Beynəlxalq Fəzr Kubokunda iştirak etmiş, 1 qızıl, 2 gümüş və 1 bürünc medal əldə etmişdir. Mən xatırladım ki, bu yarışda deməli bizim idmançılarımız, yəni 2
3 bürünc və 1 gümüş medal qazanmışdı. Lakin orada idmançılar doping deməli yoxlanışından sonra dopingə düşdüyünə görə onun deməli İran atletlərinin tutduğu yerlər ləğv olunmuş və idmançılarımız hər biri deməli bir pillə irəliləmişdilər. Gənclər arasında dünya çempionatı Yaponiyanın Tokyo şəhərində təşkil olmuşdu. Bu yaşda 4 kişi idmançı təmsil olmuşdu. Bu yaşda da 3 idmançımızın şəxsi nəticələrini artırmışdı ki, bunlardan da mən deyərdim ki, Hüseyn İsmailovdu, ondan sonra İsa Rüstəmovdu. Yəni bunlar daha deməli yaxşı nəticələr deməli əldə etmişdilər. Beləliklə 6 ay ərzində idmançılarımızın beynəlxalq səviyyəli yarışlarda çıxışı nəticəsində 8 medal, yəni 2 qızıl, 2 gümüş və 4 bürünc medal qazanılmışdı. Hesabat ərzində üst beynəlxalq səviyyəli yarışlara 33 idman nümayəndə heyəti ezam olunub ki, onlardan da 20 nəfərlərini idmançılar təşkil etmişdilər. Və digərləri isə deməli məşqçilər olub və federasiyanın deməli rəsmi, yəni rəhbər deməli işçilərindən həmin deməli yarışlara ezam olunmuşdu. AFIL Azərbaycan Aqrotika Federasiyasının maliyyə hesabatı. Hesabat ayı ərzində Azərbaycan Aqrotika Federasiyası 1.023.772 manat vəsait xərcləmişdi. Deməli, bunlardan 83.180 manatı Azərbaycan Respublikası Gənclər İdman Nazirliyi tərəfindən, 853.931 manat Azərbaycan Ağpark tərəfindən, 10.960 manat 4-cü İslam Həmrəliyi Oyunlarının Əməliyyat Komitəsindən və 75.101 manat isə Sirkveyt Məlibaycdan daxil olmuşdur. Maliyyə üzrə seçmə mərhələ yarışları, ölkə çempionatları və birinciliklərinə 27.604 manat deməli xərclənmişdir. Onlardan seçmə mərhələ yarışları, hər iki deməli seçmə mərhələ yarışları 6 ay ərzində kesilib, indi isə hal-hazırda 3-cü kesilmişdir, 10.737 manat. Azərbaycan çempionatı və birinciliklərinə 16.867 manat. Burada həm də deməli mükafatlar nəzərdə tutulurdu Azərbaycan çempionatında. Yeniyetmələr arasında Azərbaycan birinciliyində 5.617 manat. 2003-2004-cü il təvəllüdlü yeniyetmələrin 11-ci Respublika oyunlarına, yəni mükafat formasında 894 manat, yəni mükafat, pul mükafatı verilmişdir. Azərbaycan çempionatında Azərbaycan çempionatı və birinciliyi və 11-ci deməli respublika oyunlarında gələn idman nümayəndə heyətlərinin maliyyə vəsaiti olmadığından federasiya tərəfindən 2939 manat məbləğində maliyyə dəstəyi göstərilmişdir. Bunlardan Gəncə, Şəki, Lənkəran, Yevlax, Neftçala, Cəlilabad, Goranboy, Təhsil, Qazax və Sumqayıt. Yəni bu komandalar deməli gəlməyinə ezam olunmalarına federasiya tərəfindən dəstək görülmüşdür. Bundan başqa təlim məşq toplanışlarına 197.755 manat vəsait xərclənib. Azərbaycan Respublikası Gənclər İdman Nazirliyindən 69.404 manat, yəni burada əsas deməli Ukrayna və Astaradakı keçirilən təlim məşq toplanışları göstərilir. Astarada mən bildirim ki, deməli üzr istəyirəm, Ukraynada mən bildirim ki, bizim idmançılar 18 gün yox, yəni 36 gün qalmışlar və o 36 gündə Azərbaycan Respublikası Gənclər İdman Nazirliyindən tam deməli ödənilmişdir. Ondan sonra deməli Ukrayna Kamenis Podolskidə deməli 36 gün 44.064 manat, Astara Park Aqrotika Təlim Məşq Bazasında 25.340 manat. Bunlar Gənclər İdman Nazirliyi tərəfindən yəni təmin olunmuşdu. Azərbaycan Aqrotika Federasiyası tərəfindən Apark deməli 102.341 manat və yataq xərclərdən üçün bura aiddir ki, bizim deməli Tuado otelimizdə 26.010 manatlıq da yəni yataq üçün deməli vəsait ödənilmişdir. Beynəlxalq yarışlara 33.901 manat. Əsas deməli beynəlxalq yarışları mən bildirim ki, Gənclər və İdman Nazirliyi bütün deməli heyəti istər Tayland olsun, istər deməli Yaponiya, yəni Fəzil Kubokundan başqa Fəzil Kubokunda deməli komandanın qarşılanmağı və onların deməli yol xərcləri hamısı bir deməli servis kimi deməli biletlər azaldan alınmış, lakin bütün xərclər isə həmin təşkilat komitəsinin üzərində olmuşdur. Gənclər İdman Nazirliyi tərəfindən isə deməli bu dünya birinciliklərində tam heyətdə deyəndə, yəni komandanın getməsi üçün nazirlik tərəfindən deməli maliyyələşib, lakin burada deməli cib xərcləridir, hakimlərin ezamiyyə xərcləridir, ondan sonra hakimlərə biletlərin alınması üçün isə yəni 33 manat 901 manat deməli vəsait xərclənmişdir.
Ondan sonra bağlanmış ki, mən müqavilə əsasında 4-cü İslam Həmrəliyi oyunlarının əməliyyat komitəsinə daxil olmuş 10.960 manat yarışdan öncə və yarış dövrü, sonrakı proseslərdə Vexan markalı ağıratlet qavadanlıqlarının olimpiya kəndində və yarış yerində olan qızışdırıcı zallara daşınması, quraşdırılması, sökülməsi, yenidən öz yerlərinə daşınması məqsədilə xidmət haqqı və Bakıya gətirilmiş Vexan markalı ağıratlet qavadanlıqlarının gömrük rəsmiləşdirilməsi sərf olunur. İdman geyim dəstləri və avadanlıqlar 242.257 manatdır. Deməli, milli vəsait xərclənmişdir. Milli yığma komandaya, milli və federasiyanın rəmzəyə əks olunan 1718 komplekt idman geyim dəstləri alınmış və bunun üçün 153.000 manat vəsait xərclənmişdir. Federasiya rəmzələrində olan idman geyim dəstləri təlimləş toplanışlarına qatılan idmançılara və milli rəmzələrimizi əks etdirən idman geyim dəstləri isə beynəlxalq səviyyəli yarışlara ezam olunan idmançılara verilir. 4-cü İslam Həmrəliyi oyunlarında ağıratletika yarışının keçirilməsi üçün Vexan şirkətinin istehsalı olan 13 komplekt ştang və 1 ədəd yarış körpüzüyü AAF tərəfindən deməli alınması üçün 89.257 manat vəsait ödənilmişdir. Tibbi xidmət, təminat və antidoping 59.095 manat. Cari 6 ay ərzində dərman preparatlarının alınmasına tibbi xidmətin göstərilməsi və doping analizləri üçün xərclənmişdir. Ondan 133 adda dərman preparatlarının alınmasına, bu da əsas deməli gündəlik təlimləş toplanışlarına idmançılara lazımi, yəni o tibbi xidmətin göstərilməsi və əsas da vitamin tərkibli olan, yəni dərmanların alınmasına xərclənmişdir. Bu da 34.990 manat, deməli bu müxtəlif qrup vitaminlər və ilk tibbi yardım göstərmək üçün dərmanlar aiddir. İdmançıların müalicəsi üçün 1386 manat xərclənmişdir. Beş sütundan ciddi zədə almış imanzadən Türkiyə Cümhuriyyətinin Bursa və Samsun şəhərlərində fəaliyyət göstərən Ramatem klinikasında reabilitasiya keçməsi ilə əlaqədar qalıq borcdan 7617 manat ödənilmişdir. Bildirmək istəyirəm ki, Zarin 6 ərzində ümumilikdə 15 idmançıdan dopinglə əlaqədar, deməli, bildirmək istəyirəm ki, cari 6 ay ərzində ümumilikdə 15 idmançıdan analizlər götürülüb və yoxlanması üçün Ümumdünya Doping Agentliyindən göndərilmişdir və nəticələr mənfi qeydə alınmışdır. Bu deməli 15 onlardan deməli İran İslam Respublikasından 2 idmançıdan analiz götürülüb. Taylandda deməli Bangkok yeniyetməli arasında dünya birincisində 5 idmançıdan analiz götürülüb. 4-cü İslam Həmrəliyi oyunlarında 1 idmançıdan analiz götürülüb və Yaponiya deməli Tokyo şəhərində keçirilən gəzasında dünya birincisində bir nəfərdən analiz götürüb. Və Azərbaycan Milli Antidoping Agentliyi tərəfindən isə cari 6 ay ərzində 6 nəfərdən analiz götürüb. Və bu gün isə məlumat üçün bildirirəm ki, bu gün artıq mən 9 idmançıdan Milli Antidoping Agentliyi tərəfindən analiz götürülmüş və onlar müvafiq deməli yoxlamaq üçün müvafiq yerlərə göndərilmişdir. Hesabat ilinin 6 ay ərzində Azərbaycan Atletika Federasiyasından 49 nəfər idmançıların doping yoxlanması üçün 15.102 manat vəsait xərcləmişdir. Düzdür, federasiyanın heç bir, necə deyirlər, bundan əlaqəli demək olmasına baxmayaraq, yəni federasiya konkret olaraq yarışlara idmançıların daha təhlükəsiz göndərilməsi məqsədi ilə yəni bu adekvat addımları atmış və idmançılardan yəni bu analizlər yəni məsələsində yəni digər o doping mərkəzləri ilə əlaqə saxlanmış və çox şükür olsun ki, yəni bu gün artıq bizim dopinglə əlaqədar problemlərimiz get-gedə arxada qalır. Yəni əsas da odur ki, yəni gələcəkdə, yəni indi bu planlaşdırmada mən qeyd edəcəm, üzr istəyirəm. Deməli, dopinqə qarşı mübarizə ilə əlaqədar yığma komandanın idmançıları və məşqçilərin iştirakı ilə maarifləndirmə işləri aparmışdır. Azərbaycan Respublikasının prezidenti möhtərəm cənab İlham Əliyev tərəfindən idmanda doping vasitələrindən və üsullarından istifadəyə qarşı mübarizə haqqında qanun tətbiqi barədə fərmanı imzaladıqdan sonra Azərbaycan Milli Antidoping Agentliyi 2017-ci ildə müstəqil formada fəaliyyətə başlamışdır. Təsərrüfat, tədris, təchizat və əmək haqqları 463.160 manat. Ağıratletika idman növünün inkişafı məqsədilə A-Parkın yaşayış kompleksində 2 ixtisaslaşdırılmış təlimləş bazaları, 1 yarış zalı, perspektiv ehtiyat qüvvələrdən təşkil olunmuş 38 nəfər idmançı şagirdlərin ilin 9 ay ərzində yaşamaları üçün, otel idmançıların qidalanmaları üçün, standartlara uyğunlaşdırılmış mehmanxana və digər deməli xidmət sahələri AAF-ın ixtiyarına verilmişdir. Qeyd olunan obyektlərin kommunal ödənişləri 9.827 manat, yığma komandanın sahə xidmətlərinə 1.996 manat, təsərrüfat, yardım və mükafat, yanacaq, nəqliyyat və s. xərclər üçün 47.859 manat,
Beynəlxalq Aqrotexnika Federasiyası qərarına əsasən 2017-ci ilin 1 yanvar tarixində yeni hakim geyim formalarının tətbiqini nəzərə alaraq Azərbaycan Aqrotexnika Federasiyası 37 nəfər, yəni bura beynəlxalq dərəcəli hakimlər, birinci respublika dərəcəli hakimlər və birinci dərəcəli hakimlər deməli aiddir və hər bir dəstəyə 190 manat olmaqla 37 nəfər deməli hakimin kostyum dəstlərinin sifarişi üçün 7030 manat vəsait xərclənmişdir. İslam oyunlarında yerli hakimlərin cəlb olunmasını nəzərə alaraq Azərbaycan Aqrotexnika Federasiyası cari ilin 6 ay ərzində keçirilən deməli dünya birincilərində 8 hakimə 2017-2020-ci il üçün olimpiya dövrü üçün lisenziyaların alınmasına 2550 manat vəsait xərcləmişdir. Ondan sonra deməli Sidvey Dubai tərəfindən İcra Komitəsinin əməkləri və üzvlük haqqlarının deməli xərclənməsi üçün 75701 manat vəsait xərclənmişdir. Planlaşdırma. Cari ildə AFF-ın daha da məsullar fəaliyyəti üçün deməli regionlar, məclislər, hakimlər, tibbi və veteran komitəsinin əsasnamələrinin hazırlanıb təsdiq olunması üçün rəyasət heyətinə təqdim olunması üçün çox vacib məsələlərdir. Bizdə deməli yaradılan bütün bu komitələr demək olar ki, heç bir əsasnaməsi olmadan fəaliyyət göstərir. Bu da onların dinamik deməli fəaliyyəti üçün və gələcək istiqamətləri üçün böyük problemlər yaradır. Ona görə də nizamnaməyə uyğun olaraq biz yəqin ki, komissiya təşkil edib bütün bu əsasnamələri hazırlamalıyıq. Müəyyən qədər onlara deməli hüquqi bir baxımdan, yəni ekspertizadan keçirdikdən sonra rəyasət heyətinin yəni təsdiqinə verməliyik. Bu çox vacib məsələlərdir. Və hər bir deməli komitə öz iş deməli strukturunu, öz deməli mexanizmini və öz necə deyirlər, qarşıda duran vəzifəsini bilməlidir ki, bizim deməli komitələrimiz məsullar işləsin. Çünki əsas da ki, deməli burada regionlarla əlaqədardır. Bu da hal-hazırda regionlarda bizim kifayət qədər, yəni 40-dan çox deməli məclislərimiz fəaliyyət göstərir. Lakin buna baxmayaraq biz bu gün deməli onların əsas deməli istiqamətdə olan yəni işlərini tam yəni təmin etmək yəni necə deyim əzmində olur. Çalışırıq ki, yəni onların biraz da indi Ruslan müəllim də infrastrukturla əlaqədar məlumat verəcək. İşlərini görə yəqin ki, bunlar hamısı gələcəkdə yəni əsas da bizim deməli regionlar, məclislər, hakimlər tibb və veteranlar komitəsinin əsasnaməni hazırlayıb, yəni təsdiq üçün rəyasət heyətinə verilməsi, yəni çox vacib bir məsələlərdən biridir. Sonra yığma komandanın tərkibində olan perspektiv idmançılar və idmançının peşəkar fəaliyyəti haqqında xidməti müqavilələrin bağlanması. Bu müqavilələr yoxdur. Yəni bu da çox maraqlı, yəni çox bir vacib bir məsələdir ki, məsələn idman bu müqavilələr hamısı bağlanmalıdır və orada deməli idmançının bütün deməli vəzifəsi ondan sonra üzərinə götürdüyü borcları həmçində federasiya üzərinə götürdüyü bütün öhdəliklər əks olmalıdır ki, idmançı yəni gələcəkdə həmin deməli müqavilə onun idman fəaliyyəti üçün deməli əsas sayılsın. Sonra məclislərin, hakimlərin və antidopinqlə bağlı deməli seminarların keçirilməsi, tərcümə mübadiləsi ilə bağlı məclislərin müvafiq ölkələrə göndərilməsi. Mən bir söz deyim ki, indi hal-hazırda çox yəni dopinqlə əlaqədar mübarizədə çox ciddi yəni proseslər gedir. Və biz özümüzdə hiss edirik ki, bizim ümumiyyətlə həm məclislərimizin, yəni ümumilikdə yəni özümüzü də yəni biz ora qatırıq ki, yəni hələ çox şeyi biz təcrübədən keçirməliyik, öyrənməliyik və çox təcrübə maddələri apalmalıyıq. Artıq müasir ağır atletika yəni ailəsində böyük yəni işlər görülür. Belə böyük işlər görülür deyəndə yəni əlbəttə ki, dopinqlə əlaqədə biz bu boynumuza alırıq ki, biz onu artıq tətbiq eləyə bilmərik və əgər tətbiq eləsək bizim yəni gələcəyimiz demək olar ki, çox qaranlıq görünəcək. Amma yeni texnologiyaların, yeni istiqamətlərin, yeni elmi yanaşmaların hamısını axtarılmalıdır, tapılmalıdır. Ona görə də rəyasət heyətinin bu 6 aylıq hesabatına yəni yığışmışıq ki, bu məsələ yəni qarşıda duran yəni aylarda və hətta qarşıda duran illərdə nəzərdə bir deviz olmalı və əsas da bir aktuallıq təşkil etməlidir. Əks halda yəni elimsiz, tədqiqatsız, yəni yanaşmalarsız məclislərin təcrübəsi, məclislərin ixtisasının artırılması, yəni bütün bu proseslər baş verməlsə və həmçində ədəbiyyatda bu yəni aqrotexnikanın gələcək yəni inkişafında böyük yəni bir maneələr yaradacaq. Ona görə də bu istiqamətdə də biz mütəxəssislər fikirləşməliyik və bununla da əlaqədar yəni hansı yəni müəyyən bir yəni işlər görməliyik ki, artıq yəni bu işlərin fəaliyyətinə başlansın. Və ən əsas yəni maraqlı bir məsələlərdən biri də Azərbaycan Aqrotexnikası Federasiyası keçən il deməli Milli Olimpiya Komitəsində Gənclər İdman Hörmət Gənclər və İdman Naziri Azad Rəhimovun, onun da Təhsil Naziri Mikayıl Abbasovun və Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadənin iştirakı ilə
deməli böyük bir uşaq gəncə idman məktəblərinin gələcək perspektivi ilə əlaqədə böyük bir müzakirə oldu və bu müzakirədə artıq belə qərar alındı ki, memorandum imzalansın və həmin memorandumun artıq deməli müqavilə forması bizə göndərilib, biz artıq onu hazırlayırıq. Memorandumda da ən əsas deməli ümumi təhsil məsələlərinə, idman məktəblərinə, federasiyaların daha deməli sərbəst daxil olması, həmin idman növlərinin qeyd olunan tədris məsələlərində və yerlərdə təbliğ olunması. Çünki federasiya artıq yeni talantlar yəni axtarışındadır. Belə bir, deməli, bir mövzuda böyük bir tədbir hazırlayır ki, bu da yəni regionlar üzrə olacaq ki, əsas deməli aqrotexnikaya aid olan idman deməli o testlərinin, qəbul testlərinin yəni kiçik yaşlı uşaqlar tərəfindən daha keyfiyyətli, yəni verən uşaqlar tərəfindən bunlar hamısı yəni seçilməlidir və bir neçə etapda olmalıdır. O yəni belə bir o mərhələli bir yəni etapdır ki, o mərhələnin sonunda isə həmin deməli seçiləcək deməli bütün aqrotexnika üçün keyfiyyəti olan uşaq, yəni həmin uşaq həm liseydə oxuyacaq, həm tədris alacaq, həm onun bütün deməli məişət problemləri həll olunacaq və həmin uşaqlar deməli, hansı regiondan çıxırsa, onun deməli məktəbin müəllimi və digər deməli şəxslər mükafatlandıracaq. Belə bir deməli bir mövzuda biz artıq bir yarış formasını yəni hazırlayırıq. Bu da yəni Təhsil Nazirliyi ilə və Milli Olimpiya Komitəsinə belə Gənclər və İdman Nazirliyi ilə artıq deməli imzalanacaq. Yəni tam başa çatsa memorandumdan sonra baş verəcək. Biz o yəni həmin məsələni artıq sentyabr ayı üçün planını qurmuşuq. Bu qədər. Əgər kiminsə sualı varsa... Çox sağ olun, Rizvan müəllim. Geniş ətraflı sıxışa görə. İnfrastrukturla əlaqədar olaraq, yəni bizim regionlarımızda bazalar, bilirsiniz, çoxlu sayda Demet Orkban tərəfindən bazalar təmir olunubdur, inşa etdirilibdir. Və həmçinin bu günləri hər hansı bir idmanda, deyək ki, uğurların əldə olunmasında əsas təməlin infrastrukturun olması vacib şərtlərdən biridir və bununla bağlı Federasiya Amerikası Prezidenti Ruslan Məhmədə söz verir. Və mən də olan məlumatdan demək Mərkəz İdman Ordu İdman Klubunun demək təmir olunubdur. Həmçinin İdman Akademiyasında ağırlıq qaldırma zalı Toyqban tərəfindən təmir olunubdur, yararlı vəziyyətə gətirilibdir. Sumqayıtda yeni bir baza yaradılıbdır. Lerikdə, Şamakıda, Astarada zallar fəaliyyət göstərilir. Ondan sonra Ramanıda demək ki, aqrotexnika zalı təmir olunub. Suraxanıda aqrotexnika zalı təmir olunubdur Toyqban tərəfində. Və bu da təqdirə layiq bir haldır mənim üçün. Buyurun. Hörmətli Federasiya rəsmiləri, dəyərli rəisiyyət heyəti üzvləri. 2017-ci ilin ilk 6 ay ərzində Federasiya tərəfindən bir neçə əsas istiqamətdə işlər aparıldı. Regionlarda zalların əsaslı təmir işləri, regionlarda yeni zalların inşa edilməsi. Əsaslı təmir işləri bu zallarda aparılmışdır. Qobustan Şəhəri Gənclər və İdman Məktəbinin aqrotexnika zalı, Təhsil Respublika İdman Mərkəzinin Suraxana aqrotexnika zalı, Şamaxı rayonu Qaleybuğurd kəndi aqrotexnika zalı, Ramanı qəsəbəsi aqrotexnika zalı, Mərkəzi Ordu İdman Klubunun aqrotexnika zalı, Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının aqrotexnika zalı, Lerik rayonunda Brənd kəndi aqrotexnika zalı, Astarada ən müasir tələblərə cavab verən zal açılışı keçirildi və fəaliyyətə başladı. Sumqayıt və Bakı şəhərlərində yeni zalların açılması üçün işlər aparılmaqdadır. Avadanlıq ehtiyacı olan bütün zallar 2017-ci ilin 2-ci 6 ayında avadanlıqlarla təmin ediləcək. Regionlarda zalların açılması, onlarda təmir işləri və avadanlıqların təmin edilməsində federasiyamızın bir neçə ana məqsədləri var. Regionlarda məşqçi və idmançıların məşq etməsi üçün lazım olan şəraitlə təmin edilməsi, ölkədə ağır atletika idman növünün yayılması və təbliğatı, ağır atletika növü idman növünə bütün regionlarda ən potensiallı yeniyetmələrin cəlb edilməsi, Azərbaycanda ağır atletika məktəbinin gücləndirilməsi, ölkədə idman və sağlam həyat tərzinin gənclər və uşaqlar arasında yayılması. 2017-ci ilin ikinci 6 ay üçün yenə də aktiv fəaliyyət planlarımız var və bu işlərin aparılması nəzərdə tutulmuşdur. Mövcud zallarda əsaslı təmir işlərinin aparılması, ağır atletika zalı olmayan regionlarda yeni zalların istifadəyə verilməsi, zalların müasir avadanlıqlarla təmin edilməsi,
Azərbaycan Ağrı-Xətqə idman növünün arxivinin yaradılması, Azərbaycan Ağrı-Xətqə idman növünün tarix müzeyinin qurulması. Bu işlərin aparılmasında başda AAP inşaat olmaqla AAP Holding'in bütün şirkətləri cəlb edilmişdir. Fürsətdən istifadə edərək, Ulu Öndər Heydər Əliyevin əsası qoyduğu idmana böyük qayğı və dəstək siyasətinin davam etdirilməsinə görə ölkə başçımız və Milli Olimpiya Komitəsinin prezidenti cənab İlham Əliyevə, Ağır Atletika Federasiyası prezidenti cənab Cangir Əskərovə, Ağır Atletika Federasiyası vitse-prezidentləri Azər Əliyevə, İsmail İsmailovə və Tofiq Edərovə dərin minnətdarlığımı bildirirəm. Diqqətin üçün hamıza təşəkkür edirəm. Bütün heyətimizə uğurlar arzu edirəm. Demək, İslam Əmrəli oyunlarında nəticə göstərən ağırlıq qaldıranlar federasiya tərəfindən demək, mükafatlandırılırlar. Deməli, Əliyev Elmar. Gördüyünüz İslam Əmrəli top mənimlə məsələ bildirilmişdi ki, yəni yer məsələsinə əlavə birinci, altıncı, hətta yedinci yeri tutmuş idmansa, yəni mükafatlanmalıdır. Ona görə də hər biri deməli sertifikatla mükafatlandırılır. Həmin qeyd olunan deməli sertifikatlardır, ev sertifikatlardır ki, hətta digər nə hansısa bir yəni əmlakın alınmasında istifadə olunacaq. Ondan sonra Məmmədli Azər. Tağzadə Ceyhun. Əlizade Gülçin. Üçüncü yerə demək çıxdığına görə Əzmova Səbinə. Yox, sertifikatda onlar vəsaitlərini Milli Olimpiya Komitəsi Bilet Dənizləmə Nazirliyi tərəfindən alınıb və həm, yox, düz tutulur sertifikatda. Fətullah Ərdöşən. Əliyev Elmanın deməli məşqçisi, şəxsi atası deməli Aliyev Akif. Kərimli Kərim.
Bərmər o Bərmər. Talih Hüseyinov. İslam Əmrəli olan bürüz müşahifası Enlara Abbasov. Əbdurrahmanova Fidan. Hüseynzadə Fidan. Abuşov Alayar. İsmailov Kamran. Məhsələrdən Kərimov Sultan. Əkbərov Kamal. Məhmədov İlham. Cəfər Muti.
və idmançılarımıza uğurlar və məşqçilərimizə məşqçilik fəaliyyəti yüksək arzulayıram. Uğurlar olsun.